Salam, hoş gördük. Hər birinizi salamlayıram. Rövşanə Ağasəv qızı efirdədir. Bu dəfə daha yeni bir proyektdə. Sokar Azərqaz İstehsalat Birliyi ilə yeni projemiz işıq üzü gördü. Və əlbəttə düşünürəm ki, bu dəqiqə Space kanalına baxırsınız. Marifləndirici verilişdir. Xüsusən təbliğat istiqamətlidir. Elə isə kanala yaxın olursunuz və bizi izləyirsiniz. Studiyamızda qonağımız var. Qonağımız Sokar Azərqaz İstehsalat Birliyinin şöbə rəisi İlkin Behbudovdur. İlkin müəllim, xoş gəlmisiniz. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Təbrik edirəm bu proyekt adıyla əlbəttə ki və düşünürəm ki, istiqamət marifləndiricidir. Hər kəsin xəbəri olmalıdır ki, qazdan necə istifadə eləmək lazımdır, qaz təhlükəsizlik qaydalarına riayət eləmək və təbii ki, yeni qaydalar. Biz məlumatlandırırıq, informasiya veririk. Demək, qaz təchizatı haqqında qanunda dəyişikliklər oldu. Və istəyirəm bu barədə danışaq ki, nə vaxtdan dəyişikliklər oldu, nələr dəyişdi, yeniliklər nədir, abonentlər nələrdən xəbərdar olmalıdırlar. Biz başlayaq, məlumatı verək, diqqətli olsunlar bizi izləyənlər. Olduqca yeniliklər var, maraqlı yeniliklər var. Yəni, qaçırmayın, hesab edirəm ki, buradan eşitdikləriniz sizin xeyriniz olacaq. Buyurun, İlkin müəllim. Çox sağ olun, Rövşənə xanım. Sizin də dediyiniz kimi, hər bir veriliş, hər bir hansı ki biz tərəfdən iştirak sizin bu yaratdığı şərait abonentlər üçün məlumat xarakterlidir və hər bir abonent də bu məlumatlardan hansı ki məlumatı olanda artıq onun təhlükəsizliyi təmin olunmuş hiss eləyə bilərik özümüzü. Qaz təchizatı haqqında Azərbaycan Respublikasının Prezidentinin fevral ayında vermiş fərmanı var, hansı ki qaz təchizatı qanununa dəyişikliklər olundu və həmin qanunda artıq Azərqaz İstehsalat Birliyinə yeni səlahiyyətlər verildi. O yeni səlahiyyətlər çərçivəsində Azərqaz İstehsalat Birliyi tərəfindən istehlakçıların mənzillərində, obyektlərdə müayinələr keçiriləcək. Həmin müayinələr nəticəsində həm mənzillərdə, həm istehlakçıların obyektində olan mövcud vəziyyət qiymətləndiriləcək və o mövcud vəziyyətə uyğun artıq növbəti addımlar atılacaq. Deməli, bu vaxta qədər sizin işiniz sayğaca qədər idi. Yəni, evlərə giriş yox idi. Və maraqlı məqam odur ki, artıq məni izləyənlər də bilirlər ki, bir müddətdir ki, Zərif Gücüllər adı ilə Sokar Azərqaz İstehsalat Birliyi ilə bir proje işləyirəm. Və maraqlı odur ki, bəzən qapını açmaq istəmirlər, Azərqaz işçilərini evə buraxmaq istəmirlər və yəqin ki, siz də dəfələrlə belə şikayətlərlə rastlaşmışsınız, belə məsələlərlə qarşılaşmışsınız. Amma artıq o bir söz var da, başqa əlaçları olmayacaq. Çünki rəsmi şəkildə, əziz tamaşaçılar, əziz abonentlər, Azərqaz işçilərinin evə daxil olmağa ixtiyarı var, yoxlanış aparmağa, müayinə keçirməyə. Anladıq, müayinələr necə keçiriləcək, nələr yoxlanılacaq və burada abonentin boynuna düşən məsuliyyət nədir? Onun hansı məsuliyyəti olacaq? Aydındır, Rövşənə xanım. Mən qısaca deyim ki, artıq hər hansısa bir şəxsin qapını açmaması məsələsi ortaya çıxarsa, qanunda bir mənalı olaraq göstərilib ayrıca bir maddədə, həmin halda abonentin qaz təminatının dayandırılması səlahiyyəti Azərqaz İstehsalat Birliyindədir. Hansı müddətə dayandırılacaq? Həmin xəbərdarlıq göndəriləcək 5 gün öncədən abonentə, əgər o 5 gün müddətində abonent bunu artıq biləcək və abonent o 5 gündən keçəndən sonra ki biz yaxınlaşacaq, o yaxınlaşan zaman əgər hər hansısa müəyyən problemlər çıxarsa, qap açılmazsa, şərait yaradılmazsa, artıq növbəti 3 gün ərzində biz abonent həmin mənzilin və yaxud hansısa obyektin qaz təminatını dayandırmaq hüququ var. Xəbərdarlıq edilmədən, yoxsa? Artıq xəbərdarlıq edilir ona, yəni mənzilə gedilir, o qapını açmır. Ola bilər ki, insan da həmin vaxt evdə olmaya bilər, digər məsələ onlar aydındır. Ona görə müəyyən bir müddətdə əlaqə saxlanmağa çalışılacaq. Əgər abonent hansı ki şərait yaratmaq istəməsə, yəni qəsdən bu hallar baş verərsə, bir mənalı olaraq həmin mənzilin qaz təminatı qanunvericiliyə uyğun olaraq dayandırılacaq. Mənə maraqlıdır. Yəni, qaz kəsiləcək, aydın mənə, 3 gün ərzində. Bəli. 3 gün ərzində. Yəni, biz 5 gün əvvəlcədən onları bildiriş verəcəyik. O, bildirişin müddəti çatandan sonra, əgər onlar artıq hansı şərait yaratmadılar. Bu, yalnız qapını açmadığı təqdirdə olacaq 3 gün ərzində qaz kəsiləcək. Qapı açıldı. Artıq siz yoxlanış apardınız, gördünüz, müayinələrə keçiniz. Belə deyək də, tüstü borusu, qaz boruları, indi siz deyəcəksiniz nələr yoxlanılacaq daha dəqiqliyi ilə. Onları sadalayarsınız lütfən ki, abonentlər bilsinlər. Problem olduğu təqdirdə, yəni sualı birləşdirib söylərəm, problem olduğu təqdirdə abonentin məsuliyyəti nədir və o öhdəliyi yerinə yetirmədiyi anda sizin, yəni belə deyək də, dırnaq arası deyə cəzanız nə olacaq? Aydındır. Əvvəla qeyd edeyim ki, müayinə nə deməkdir? Bunu bütün bizim tamaşaçılar da bilsin, hər bir bizim istehlakçı da bilsin. Qanunvericilikdə göstərilən qaydada müayinə abonentlərin sayğacından başlayaraq, mənzil daxili qaz xətlərində, qaz qurğularında, vanna otaqlarında, mətbəxlərdə,
hava dəyişmə kanallarında, tüstü bazalarında olan mövcud vəziyyətin yoxlanılmasıdır. Yəni, texniki normativ qaydalara uyğunluğunun yoxlanılmasıdır. Bu müayinə adlandırılır. Sizin də qeyd elədiyimiz kimi biz bunu müayinə eləyəcəyik. Müayinə zamanı layihə smeta sənədlərinə uyğunsuzluq, tikinti qaydalarına uyğunsuzluq qeyd alınarsa, o zaman Azərqaz İstehsalat Birliyinin adiyyatı işçiləri tərəfindən qanunvericilikdə göstərilən qaydada akt tərtib olunacaq, iki nüsxədən ibarət. Bir nüsxəsi abonentə təqdim olunacaq, bir nüsxəsi əlbəttə bizdə qalacaq və abonent həmin akta texniki xidmətin, yəni ortaya çıxmış çatışmazlıqların aradan qaldırılması, hansı ki abonentə qanunvericilikdə icazə verilib ki, sərbəst surətdə abonent padrası təşkilatlarına müqavilə bağlaya bilər və orada öz seçimin qeyd eləməlidir abonent, yəni mən padrası təşkilatda işləyəcəm, yoxsa Azərqaz İstehsalat Birliyindən işləyəcəm və bir ay müddət veriləcək. O bir ay müddətində həmin abonent göstərilən çatışmazlıqları aradan qaldırmağa borçludur. Əgər bir ay müddətində həmin çatışmazlıqlar aradan qaldırılması təmin olunmazsa, artıq növbəti, hansı ki sizin də qeyd elədiyiniz kimi tədbirlər görülə bilər. Bu halda da Azərqaz İstehsalat Birliyinə səlahiyyət verilir ki, əgər çatışmazlıqlar aradan qaldırılmadığı təqdirdə qaz təminatı dayandırılsın. Qaz təminatı dayandırılsın. Anladım. Qaz təminatı dayandırıldı və abonent öz öhdəliyini yerinə yetirmədi. Nə zamana qədər? Abonent özü rəsmi şəkildə müraciət edəcək ki, mən bu öhdəliyi yerinə yetirirəm və yaxud indi insandır, eləyə bilmədi, kəsildi, qazı kəsildi. Sonrakı proses nə olacaq? Əgər abonent göstərilən çatışmazlıqları aradan qaldırılmasa, bir mənalı olaraq qaz təminatının bərpası mümkün deyil. Bu texniki müayinələrin əsas məqsədi, yəni ölkə prezidentinin fərmanının əsas məqsədi istehlakçıların təhlükəsizliyinin təmin olunmasıdır. Bilirsiniz, qış mövsümündə dəm qazından zəhərlənmələrdir, yağın partlayış xarakterli bu məsələlər gündəmdə olur. Və bütün bu qanunvericiliyin tələbi və Azərqaz İstehsalat Birliyinin bu istiqamətdə gördüyü işlər abonentlərin öz təhlükəsizliyi üçündür. Yəni, dolayısıyla həmin çatışmazlıqların aradan qaldırılması da abonentin öz təhlükəsizliyi üçündür. Qanunvericiliyin bizə verdiyi səlahiyyət həmin təhlükəsizliyin təminatında texniki vasitələrlə biz köməklik eləməliyik. Biz müəyyən elədik ki, artıq burada texniki qüsur var. Bu növbəti addımlarda ölümə, partlayışa, yanğına gətirib çıxarda bilər. Bilirsiniz, bu hallarda qanunvericilik qəti imkan tədbirləri görməyə, çünki insan taleyidir bu, insan həyatıdır. Ona görə də bu sırlar aradan qaldırılmayana qədər qaz təminatı yəqin ki dayandırılır. Anladım, müayinə Azəri Qaz İstehsalat Birliyinin, belə deyək də, öhdəliyinə düşən işdir. Bəs o problemin aradan qaldırılması... Abonent yalnız tək başına bu problemləri aradan qaldıracaq. Deyək ki, bu boruların təmizlənməsidir, deyək və yaxud nasaz borulardır və s. İndi sayğacda problem bilmirəm. İndi yəni o siz sadaladınız, daha siz gözəl yəni söylədiniz. Onu abonent tək başına necə eləyəcək? Azərqazdan mütəxəssis mi çağıracaq, belə deyək, çilingər mi çağıracaq, mühəndis mi çağıracaq? O prosedur necə olacaq? Aydındır. Əvvəla qeyd edeyim, hansı nöqsanlar üzə çıxa bilər. Bunu abonentlər bilsinlər. Çünki müayinələr artıq qaz təhsilatı qanuna uyğun olaraq qaydalar işlənilib, təsdiq etmə mərhələsindədir və Nazirlər Kabineti tərəfindən təsdiq olunandan sonra artıq Azərqaz İstehsalat Birliyi tərəfindən bu işləri başlanacaq. Və onu qeyd edeyim ki, hər ilin noyabrın 1-dən növbəti ilin noyabrın 1-nə qədər bu müayinələr yekunlaşmalıdır və burada hansı nöqsanlar üzə çıxa bilər? Qaz sayğacında vizual baxış keçiriləcək, qaz sayğacına əzik, qırıq, plombun qırılması, şüşəsinin sındırılması, yəni gözlə görülə biləcək hansısa bir nöqsanlar aşkar olunarsa bu qeyd olunacaq. Mənzil daxilində bütün qaz xətlərinə müayinə olunan zaman orada qaz sızmasının olub-olmadığı aşkar olunacaq. Vanna otaqlarında texniki normativ tələblərə uyğundurmu? Yəni vanna otaqların ölçüsü, vanna otağının hava çəkməsi, tüstü bazası işləyir, işləmir. Ən qədər problem çıxacaq ilk ilməyim. Siz göz önünə almışsınız yəqin ki. Siz təsəvvür edin ki, hündür mərtəbəli binalar, yeni tikililər və ucqarlardakı evlər, bu yəqin ki, tək Bakıya aid deyil, aydın məsələdir ki, bütün ölkəni əhatə eləyir. Ucqarlarda bu elə yaşayış yerləri var ki, orada ümumiyyətlə təhlükəsizlik qaydalarına riayət olmur. Biz bu proyekti işləyəndə, bu zərif güclər proyektini çox evlərdə, ünvanlarda oluruq və mən dəhşətə gəlirəm ki, bu insanlar canları ilə oynayırlar. Bu insanlar fəlakətin nə qədər bir anlıqlarında, həyatlarının bir anlığında olduğunun fərqində deyirlər. Qaz boruları, yəni ki, heç baxmırlar, yoxlamırlar da, heç xəbərləri yoxdur. Və deyək ki, hündür mərtəbəli binalarda normal olacaq, yaşayış normaldır. Amma siz ucqarlara, kənd yerlərində, əminsinizmi ki, hər şey qaydasındalı? Yox, insanlar bu qədər qazsız qala bilərlərmi?
Onlar ve elə insanlar ki, balaca bir mənzildə 5 adam, 10 adam yaşayır. Ve onların birdenbire gazının kesilmesi necə ola bilər? Ve ben eminim ki, bunlar bir ay içerisinde o problemi həll edə bilməyəcəklər. Burada nüans, mən istəyirəm abunətlər də bu barədə məlumatlandırsın. Elə nüanslar ola bilər ki, biz sadəcə problem olan hissənin qaz təminatını dayandıra bilərik. Ümumi mənzilin qaz təminatını dayandırmaya bilərik. Hansı halda? Məsəl üçün, problem vanna otağındadırsa, vanna otağına gedən qaz xəttinin təminatını biz dayandıra bilərik. Bu ayrı-ayrı mətbəxtdə, bəli, yəni bu səlahiyyət Azərqaz İstehsalat Birliyində var sadəcə müayinənin nəticəsinə görə. Əgər müayinənin nəticəsində mətbəxtdə və yaxud yaşayış otağında hər hansısa bir qurğu varsa, əgər bunlarda bir problem yoxdursa, ümumi qaz xəttində sızmada bir problem yoxdursa, tüstü bazasında əgər problem varsa, biz o zaman vanna otağının qaz təminatı dayandırıla bilər və yaxud əksinə. Digər bir otaqda problem varsa, bu bir. Yəni, kütləvi surətdə hər hansısa bir xırda bir detala görə ümumi qaz təminatının dayandırılmasından söhbət getirir. Əlbəttə ki, yəni insanların narazılığını salmaq olmaz. Bunu birincisi, mən istəyirəm ki, məlumatlı olsun. İkincisi, abonent bu halda necə eləməlidir? Abonent bu halda həm Azərqaz İstehsalat Birliyi ilə, həmçinin də səlahiyyətli, lisensiyalı padrasçı təşkilatlarla müqavilə bağlamaqda sərbəstdir. Həmin padrasçı təşkilatlar tərəfindən müayinənin nəticəsinə uyğun olaraq, akta uyğun olaraq problem nədirsə aradan qaldırılacaq və həmin aradan qaldırıldıqdan sonra orada da həmçinin akt tərtib olunacaq və həmin akta uyğun olaraq artıq Azərqaz İstehsalat Birliyi həmin qaz təminatını bərpa eləyəcək. Və düşünürəm ki, bir müddət müəyyən problemlərdən çətinliyi olacaq, mütləq olacaq çətinliyi. Qarşılaşacaq. Mərkəzdən kənarda daha çox çətinliklər müstəşəcəksiniz. Yəni bizim əsasən həyət evlərində, yəni yer evlərində müəyyən tikinti normat qaydaları pozulan hallar çoxdur. Tüstü bazalarında müəyyən problemlər var. Qaz xətlərinin çəkilməsində daxili, mənzil daxili müəyyən problemlər var. Düşünürəm ki, bir neçə ildən sonra bu işlər artıq öz yoluna düşəcək. Bir məqam da insan resursu məsələsidir. Siz, baxın, mən bildiyim qədər noyabr ayının ilk günlərinə qədər bu proses bitməlidir. Həm müayinələr, həm problemlər hər ilin noyabr ayına qədər. Yanlış demirəm ki? Noyabrın birinə qədər. Noyabrın birinə qədər, bəli. Və burada insan resursu çox böyük bir faktordur. Və bu qədər ölkəni əhatə eləyən bir proses... Və hər ayrı-ayrı mənzillər, ayrı-ayrı mənzillərə giriş və bu problemin həlli burada çatacaqmı? Bu qədər insan, bu qədər işçi, bu qədər yoxlanışı apara bilən işçi qüvvəsi varmı? Aydındır. Rövşənə xanım, bu qazdan hansı ki bu qaydalara dəyişikliklər artıq qüvvəyə bindikdən sonra Azərqaz İstehsalat Birliyi bütün daxili imkanların hesablayıb, bizə nə qədər işçi qüvvəsi lazımdır bu işləri görməyə, orada artıq hesablanıb. Müəyyən çatışmazlıqlarla bağlı, yəni işçi qüvvəsi ilə bağlı adiyyəti, müraciət olunub adiyyəti ünvanlara. Amma hal-hazırda biz bu işə öz daxili qüvvəmizlə başlamaq gücündəyik və adiyyəti işçilərimizin də, bilirsiniz, bu işləri də icra edən adamlar özü o sahədə məlumatlı olmalıdır. Onların artıq təlimlərə cəlb olunması, SOKAR daxili, bilirsiniz, SOKAR daxilində təlim-tədris idarəsi mövcuddur və həmin təlim-tədris idarəsi tərəfindən biz proqram işləmişik təlimlərlə bağlı və həmin proqrama uyğun bütün işçilərimiz, yəni o sahədə olan bütün işçilərimiz təlimlərə cəlb olunacaq və ondan sonra artıq onlar o işə başlayacaqlar. Aydındır, çox ciddi və məsuliyyətli bir iş durur qarşınızda, İlkin müəllim. Yəni, SOKAR Azərqaz İstehsalat Birliyinin qarşısında olduqca ciddi və olduqca məsuliyyətli, xüsusən siz insanlarla işləyəcəksiniz. Qaz evin hərarətidir, həmişə deyirəm, qaz evin istiliyidir, qazın kəsilməsi ailədə çox ciddi bir problem deməkdir. Və mən bilirəm ki, problemlərdən xali deyil bu məsələ. Yenə söylürəm, mərkəzdə ola bilər problem az olsa, amma mərkəzdən kənarda, ucqarlarda, kəndlərdə, bölgələrdə, yəni Bakıdan kənarda kifayət qədər problemlərlə üzləşəcəksiniz, insanlarla işləyəcəksiniz və hesab bilirəm ki, insanları həm narazı salmamaq, həm də onların problemlərini həll etmək, təhlükəsizliyini təmin etmək baxımından çiyininizə çox böyük məsuliyyət düşür. Sizə uğurlar arzu eləyirəm və hesab eləyirəm ki, bizim bu maarifləndirici istiqamətli verilişimizdə yenə də bu mövzuya qayıdacaq. Çünki ola bilər ki, abonentlərin xəbəri olmasın, yenə qapı açmasınlar, yenə narazı qalsınlar. Çünki mən iki gün əvvəl çəkilişlərdə inanın ki, çox əziyyət çəkdim. Qapını açmaq istəmirlər, hər kəs bir bəhanə gətirir. Hətta biri deyir ki, yoldaşım evdə yoxdur, biri deyir, mən evdə yoxam, o dərəcəyə qədər. Yəni, artıq lətifəyə çevrilmiş bir məqam idi ki, evdə yoxuq. Yəni, anam evdə yoxdur, atam evdə yoxdur, amma artıq belə olmamalıdır. Əziz abonentlər, artıq Azərqaz nümayəndələrini siz qapınızda gördükdə qapını tay batay açmalısınız. Çünki sizin təhlükəsizliyinizin təminatıdır və hesab edirəm ki, problem olacaqsa bu problemləri aradan qaldırmaqda məhz elə SOKAR Azərqaz İstehsalat Birliyinin işçiləri sizin yanınızda olacaqlar.
Mən təşəkkür edirəm sizə. Uğurlar arzu edirəm. Minnətdaram gəldiniz, suallarımızı cavablandırdınız. Əziz tamaşaçılar, hər həftənin bu günü, yəni 4-cü günü 17:30-da Qazdan Ayıq Olaq verilişi Sokar Azərqaz İstehsalat Birliyinin birgə layihəsidir. Spoys televiziyasına yayımlanır. Mən Rövşanə Qasəfqızı sizinlə bir yerdəydim. Növbəti həftə eyni saatda, eyni məkanda yenə görüşəcəyik. Sağlıqla qalın, qazınız gür, eviniz isti olsun. Görüşəcəyik. Thank you.